Və sonda daha bir idman xəbəri. Azərbaycan Dünya Boks Şurasına üzv qəbul olunub. Bu barədə qurumun prezidenti Mauricio Süleyman Bakıda keçirilən mətbuat konfransında məlumat verib. Mətbuat konfransında Dünya Boks Şurasının prezidenti Mauricio Süleyman bildirdi ki, Azərbaycan bu quruma üzv qəbul olunub. Bununla bağlı Azərbaycan prezidenti İlham Əliyevlə görüşdə söhbət olub. Azərbaycan prezidentinin bizi qəbul etməsi şərəf oldu. Müsbət mənada təəccübləndi. Sadə və geniş ürəkli insandır. İdman haqda geniş məlumata malikdir. Azərbaycanda bir çox böyük turnirlər təşkil olunub. Dünyanın gözü Ümumdünyə Boks Şurasının Bakıda keçirilən konvensiyaya yönəlmişdir. Prezident İdman Nazirinə tapşırdı ki, Azərbaycanda şuranın çətiri altında federasiya yaradılsın. Mauricio Süleymanın sözlərinə görə Azərbaycan qurumun 166-cı üzv ölkəsi olacaq. Sizə xoş gəlmişsiniz deyirəm. Ən gecə 3 il sonra Azərbaycandan çempion çıxacağına inanıram. Prezident göstəriş verib və Gənclər və İdman Nazirliyi öz köməkliyini edəcək. Qeyd edək ki, Dünya Boks Şurasının 55-ci konvensiyası Bakıda keçirilib. Tədbirə 164 üzv ölkənin nümayəndələri, o cümlədən boks ailəsinin tanınmış simaları qatılıblar. Nuranə Məmmədyarova, Səfər Nəzirli, Carçı.